mənim nəvələrim, ey mənim balalarım. Bu evi bölməyin vaxtı gəlib çatıb. Çünki ölməyin vaxtı gəlib çatıb. Ağa, bu yenə yaşlı vaxtında başlayıb sar sağlamağa. Ay, mən buradayam. Bu evi Arovuzda böyürəm. Birinci payı verəm ən böyük oğlum Arzumana. Ay, kişi, ona bilirəm də. Ay, nə şükürsən, mən sənə babanım, ey. Ana, çayımı ver. Ay, adam çay üstündə dava eləməz, ad kişi. İndi Arzuya pay verəm, dava etsəz. Olmadı ki, əh. Ulan, istəkənin başına. Yaxşı, yaxşı, istəmə. Bu biraz mənə əsəbi oğlumdur. Evi verdim sənə. Baba, mənə versən. İndi keçək ikinci pay verməyə, o da ki, mənim qızım Arzuya. Arzu, qızım, sənə də yaşama haqqım var. Baba, həyat bazanı görsən, evi, həyat bazanı. O toyuq indi verəm sənə. Amma toyuqlar mənimdir, yumurtasını yiy, amma toyuqlar özü mənimdir. Kesmə ya. Arzumana bütün evi versən, Arzu qızıma bir dəkin. Ay, çünki onun adı Arzumandır. Adın Arzudur. Əh, ona görə onda çox pay düşür. Baba, bəs mənə nə verəcəksən? İndi isə keçək. Ən kiçik övlad Arzuzana. Əziz baba, mehriban babam. Adamsan, adam balasısan. Mən sənə neçə dəfə deyim, Arzucan yox, Arzuxan. Ay, mən buradayam. Sənə isə mənə ən əziz olan tut ağacını verirəm. Ala, gövbələk. Anama deyin, balası gələn.